Salam, hər vaxtınız xeyir olsun əziz izləyicilər. Mən bugün sizlərə havalandırma sistemi haqqında məlumat verməyə çalışacağım. Qısa olacaq məlumatlarım, amma çalışacağım ki, sizlər üçün əhəmiyyətli, vacib olan yerlərini izah edəm. Havalandırma sistemi eşitdikdə, dinlədikdə, ardıza gördükdə artıq onun mərzini anlaya biləsiniz. Havalandırma sistemi bizə, insanlara daha çox lazımdır, qapalı məkanlarda. Biz bir çox qapalı məkanlarda olmuşuq və daim onlardan istifadə edirik. Misal üçün biz restoranlarda oluruq, iş yerlərimizdə oluruq, klinikalarda oluruq və s. yerlərdə oluruq ki, bunlardan daha çox istifadə edirik. Belə məkanlarda havalandırma sistemi olmadıqda bizlərdə, yəni insanlarda baş ağrıları, ürək bulantısı və digər problemlər yaranır. Hansı ki, daha sonra biz həkimlərə müraciət etməli oluruq, dərmanlardan istifadə etməli oluruq. Bu proseslər baş verməsin deyə biz bunlardan istifadə etməmək üçün havalandırma sistemini təsarruf etməliyik, havalandırma sistemi yaratmalıyıq qapalı məkanlarda. Təbii ki, restoran üçün bunun hesabatı ayrıdır, mətbəxlər üçün ayrıdır, klinikalar üçün ayrıdır. Yəni, bunları qarışdırmaq olmaz, lakin bütün belə qapalı məkanlarda havalandırma sisteminin olması bizim həyatımız üçün, bizim sağlamlığımız üçün daha vacibdir və bu prosesin olmağı bizim həyatımızın etibarlı əllərdə olması deməkdir. Havalandırma projesini biz hal-hazırda Nərimanov rayonunda yerləşən uşaq bağçasında etmişik, təsarrufunu yapmışıq, hesabatını etmişik. Mən videonun ardında inşallah onu sizlərə göstərəcəm və izah etməyə çalışacağım hər bir detalını və göstərmək istəyirəm ki, havalandırma sistemi çəkilərkən hansı faktorlar nəzərə alınmalıdır. Mən əvvəlində dedim, insan faktoru daha çox nəzərə alınmalıdır. Çünki biz insanlar üçün nəzərə alırıq ki, insanlar olan ərazidə təmiz hava olsun və insanlar həmin o təmiz havadan istifadə eləsinlər. Və belə bir proses var orada. Təmiz havanı qəbul ediriksə, biz özümüzdən də çirkli hava, yəni karbon qazını buraxmış oluruq və həmin projedə, havalandırma projesində o karbon qazını da oradan götürmək, dəf etmək üçün soğurma sistemi yaranır. Havalandırma sistemində vurma və soğurma sistemləri olur. Havalandırma sistemi böyük projeləri də var, yəni böyük bir otellər ola bilər, böyük bir restoranlar ola bilər, böyük bir qastinsalar ola bilər və yaxud da ki, kiçik bir restoranlar ola bilər, fərqi yoxdur. Burada artıq hesabata uyğun tasarım yapılır, hesabata uyğun motorlar seçilir, isiticilər, soyuducular, DX batareyalar və s. şeylər seçilir ki, bu mərhələlər biraz uzun prosesdir. Bunlar haqqında məlumat əldə etmək üçün, öyrənmək üçün, sual olarsa direktdən və yaxud da ki, zəng edərək əlaqə saxlayıb öyrənmək olar, problem deyil. Mən indi hal-hazırda videonu sonlandıracağım və videonun davamı gəldikdə artıq siz havalandırma projesini görəcəksiniz və havalandırma projesinin üzərində ola-ola mən sizə izah etməyə çalışacağım ki, hansı vurma xəttidir, hansı soğurma xəttidir və nə üçün bunlar belə formada davam edirlər. Bir daha xoş gördük əziz izləyicilər. Hal-hazırda siz motoru görürsünüz pəncərədən arxada. Qaranlıq olduğu üçün mən sizə ilkin olaraq motordan başlamadım. Motordan bir sonraki ərazidə başlayıram. Artıq bu hissədən sizə izah etməyə çalışacağım və sonda motorun da çöldə quraşdırma prosesinin, yəni daha doğrusu quraşdırılmış versiyasını göstərəcəm. Hal-hazırda 300'lük kanallarla daxil olub, görürsünüz, isici qoymuşuq. İsici qoymaqda məqsədimiz qışda, qış mövsümündə çöldə olan soyuq havanı içəri verərkən həmin o soyuqda, yəni mənfi və yaxud da 0 dərəcədə olan hava temperaturunu verməsin, müəyyən dərəcədə onu isitsin deyədir. Kanallarımız görürsünüz, müəyyən ölçüdən sonra artıq diametri dəyişir. Diametri dəyişdikcə, yəni kiçilə gedir. Burada səbəb odur ki, havalandırma prosesində havalar paylanır. Misal üçün məntəqədə resepsiyon məntəqəsidir, burada hava paylandı. Daha sonra hava miqdarı azaldığı üçün diametri də azaldı. Daha sonra görürsünüz, burada uşaqların təhsil aldığı bir məkandır. Uşaqlar burada olarkən təmiz havadan istifadə etməlidir və insanlardan təcrid olan karbon qazı artıq digər soğurma və ventilyasiyası havalandırması vasitəsilə oradan çəkilib artıq çölə atılır.